Hürmetli müellimler, her birinizi selamlıyorum. Bugünlerim sizinle learningapps.org saytıyla tapşırık hazırlamayı öğrenecek. Bunun için evvelce sayta dahil olursunuz. Daha sonra Create App düğmesinin üzerine kliklersiniz. Ve aşağıda gördüğünüz muhtelif növ tapşırıklardan istediğiniz birini seçip siz hazırlayabilirsiniz. Bu saytın diğer saytlardan farkı ondadır ki, siz burada hazırladığınız tapşırığı hem kompüterlerde, hem elektron lövhede, hem iPad'ler üzerinde istifade edebilirsiniz. Ben bugünlerim size numune kimi Mark in Text növüne ait bir tapşırık göstermek istedim. Bu sözlerin seçilmesiyle bağlıdır. Evvelce üzerine klikleyelim. Eğer numunelere bakmak istedimse, examples listesinden klikleyeceğim. Yok, eğer özüm yenisini yaratmak istedimse, Create Mark in Text düğmesinin üzerine klikleyelim. App Title hissesinden ben tapşırığımın başlığını daxil edeceğim. Daha sonra Test Description hissesinde şagirdler hansı tapşırığı yerine getirecekler, necə yerine getirecekler, onu şagirdler için aydınlaştıracağım. Eğer ben yine başka bir əlavə etmək istəyirəmsə, text veya şekil əlavə edə bilərəm, həmçinin ses video əlavə edə bilərəm. Text əlavə edeceğim ve yine dovşanın adlı başlığını əlavə edeceğim. Ve şagirdlerin sözleri seçeceği metni bu hissiyaya daxil edeceğim ben. Ve seçilmeli olan sözleri, yani hansı ki əlamət bildirən sözlerdi, onları gördüğünüz formada daxil edeceğim. Baxın, eğer dikkat ederseniz, nəzakətli sözünün hər iki tərəfindən tire işarəsi qoyulub. Böyük sözünün hər iki tərəfindən tire işarəsi qoyulub. Yine zəhərli sözünün hər iki tərəfindən tire işarəsi qoyulub. Daha sonra mən sözlər seçilərkən hansı rəngdə olsun həmin seçimi edirəm. Məsələn, yaşıl. Ve feedback, yəni şagird tapşırığı yerine getirəndə ekrana hansı cümlə çıxsın, bunu daxil edirəm. Mən Allah. Eğer şagirdlere kömək məqsədiyle hansı söz daxil etmək istəyirəmsə, bunu həmin help hissəsindən daxil edəcəm. Daha sonra finish editing. Gördüğünüz gibi bizim tapşırığımız hazırdı. Tapşırığı necə icra edəcəklərsə birinci ekrana çıxır. Mən şagirdlərə linki göndərdikdən sonra onların ekranda gördüyünüz pəncərə açılacaq. Onlar necə əlamət bildirən sözləri seçəcəklər. Məsələn, bir neçə söz seçirəm burada. Və Check Solution hissəsinin üzərinə klikləməklə həm düzgün cavabları, həm də səhv cavabları görə biləcəklər. Tapşırığımı ən sonunda save, yəni yaddaşda saxlayıram. Bu zaman əgər siz qeydiyyatdan keçməmişsinizsə, sizdən qeydiyyat tələb edir. Register New Account hissəsindən qeydiyyatdan keçə bilərəm. Username istifadəçi adı, emailiniz, şifrəniz və şifrənizi təkrar daxil edirsiniz. Daha sonra şəkildə gördüyünüz sözləri daxil edib Register Account düyməsinin üzərindən klikləyirsiniz. Ama ben bir dəfə qeydiyyatdan keçdiyim üçün sadəcə olaraq login edəcəm. Sizin yaratdığınız tapşırıqlar My App hissəsində yaddaşda saxlanılır. Mən bu tapşırığı şagirdlərlə bölüşmək üçün full screen link
hissəsindən linki şagirdlərə e-mail vasitəsilə göndərməklə və yaxud da link satma ilə qısaldıb şagirdlərimlə bölüşə bilərəm. Yəni şagirdlər kompüterlərində bit.do elvin 4 rəqəmini yazmaqla bu tapşırığa daxil ola biləcəklər. Yəni birbaşa həmin linki daxil edəndə artıq bütün ekran şəklində tapşırıq açılır. Learning Apps saytı haqqında bu qədər. Diqqətinizə görə öz təşəkkürümü bildirirəm.